Sabahınız xeyir olsun əziz tamaşaçılarımız. Ümid edirik ki, yaxşısınız, gününüz uğurlu olsun. Biz az əvvəl həmkarımla dedik ki, danışdıq ki, Azərbaycan Dövlət Kukla Teatrında 7 mövsümdən hansı tamaşalar göstəriləcək uşaqlar üçün. Amma nəzərinizə çatdıraq ki, bu yeniliklər, bu yeni mövsümün açılışı bütün mədəni ocaqlara aiddir. Eyni zamanda da teatrlara, konsert salonlarına və hətta Bakı Dövlət Sirkinə də. Və nəzərinizə çatdıraq ki, biz yeni mövsümdə nələrin olacağını, ümumiyyətlə bu prosesin orada necə baş verdiyini özümüz deməyəcəyik. Biz qonaqlarımızı dəvət eləmişik ki, onlarla ətraflı şəkildə bu mövzunu müzakirə eləyək. Və bugün efirimizin ilk qonaqları Bakı Dövlət Sirkinin direktor əvəzi Nahid Ağayev və Bakı Dövlət Sirkinin bədii rəhbəri Vüqar Nuxovdur. Hoş gəlmisiniz. Sabahınız xeyir olsun. Təşəkkür edirəm. Çox sağ olun dəvətinizə görə. Təşəkkür edirəm. Hər şey yaxşıdır. Salamlayıram mən də tamaşaçılarımızı. Bu sabahın erkən vaxtı bizi dinlədiyinə baxdırlar. Çox sağ olun. Nail müəllim, təkcə yeni mövsümdən yox, həm də ümumiyyətlə bugün milli sirk ənənələrinin necə yaşamasından, günümüzdə bugün vəziyyətin necə davamından danışacaq. Qısa mövzuya giriş kimi çox istərdim bildirəsiniz ki, ümumiyyətlə Azərbaycanda ilk sirk mədəniyyəti, nümayişi nə vaxt, necə başlayıb? Əslində, sirkin tarixi, ümumiyyətlə, dünya sirkin tarixi qədim dövrlərə qədər, antik dövrlərə qədər gedir. 18-ci əsrin sonlarında qeyd olunur. Klasik bugün gördüyümüz sirk, bəli, 18-ci əsrin sonlarında Esli qardaşlarının ilk yaratdığı o 13 metrəlik diametri olan manejdən formalaşır. Amma ona qədər bu ənənələr zaten cəmiyyətdə olub. Mən oxumuşdum ki, Londonda istifadə olan hərbçi Filip Asli tərəfindən qoyulub, o öz atı ilə tərəfindən. Onlar Parisdə ilk dəfə məhz onu yaradıblar. Atraksiyonun əsasını at atraksiyonu təşkil edib. Atın üzərində müxtəlif fənlər yaradılıb. Müəyyən reprizalar, klon reprizaları, sonra isə janglör elementləri olub və bundan ilk o proqramlar formalaşdırıb. Yox, Azərbaycanda maraqlı. Azərbaycanda bu qədim dövrlərdən bizim ilk nümunələrimiz pəhlivan nömrələri olub, kəndirbaz nömrələri olub ki, onlar bizdə ənənəvi olaraq el tədbirlərində, bayramlarında insanları sevindirən, əyləndirən bir hissə olub. Həmişə bizdə qədim tarixlərimizdə də elə biz kino ədəbiyyatımızda da görərik ki, misal üçün, Qaraca qız filmində də hətta bunun şahidi olmuşsunuz ki, pəhlivan, heyvanla olan bəzi nömrələr sirk janrlarına qədim tarixlərimizə var idi. Lakin Azərbaycanda sirkin daha belə intensiv inkişafı təxminən 20-ci əsrin əvvəllərində burada artıq sirk, stasionar sirklərin tikilməsi ilə başlayır. Yəni, Nikitin qardaşların tikdiyi ilk sirklər olur, sonra o sirklər yanır və hazır ki, sirkimiz 67-ci ildə artıq istifadəyə verilir, 55-ci ildə onun ikincisinə başlanılır. Amma bizim ilk proqramımız 45-ci ildə Üzeyir Hacıbəyevin rəhbərliyi ilə yaradılan toy proqramı olur. İlk proqramımız olur və bizim Azərbaycanlı sirk ustadlarının ilk proqram çıxışı həmin proqramda ifadə olunur. Ondan sonra artıq yeni sirkin tikintisi, burada artıq yeni truppa yaranır, 67-ci ildən sonra yaradılan truppalarda keçmiş SSR məkanında çox uğurlu çıxışlar olur müxtəlif ölkələrdə. Onlar qastrol səfərlərində olurlar və hətta SSR məkanından kənarda da olurlar. 80-ci illərdə daha bir truppa olur, həmin truppada o vaxtı Agni Azərbaycan İşıqları adlı bir proqramları olur və o da böyük səfərləri olur və uğurlu səfərləri olur. Bizim adətən proqramların əsas tərkib hissəsi at atraksiyonu olub həmişə, yəni bizdə ənənəvi olaraq bu hissə, o Cigitovka hissəsində xüsusi bir yaradıcı hissə olub. Sonra bizə klaunada hissəsi, janglör hissəsi, bu hissələr də formalaşdıraraq maraqlı proqram yaradır. Elə bax, bu hissələrlə mən istəyərdim söhbətimizi Vüqar bəylə davam edək. Yeni mövsümdən tamaşaçıları nə gözləyir? Ümumiyyət, bilirəm ki, sirkda işləyən aktyorlar çox istedadlı olmalıdırlar ki, bax, bir çox bacarıqlara eyni anda malik olsunlar, çox elastik olsunlar, çox fəal olsunlar, cəld olsunlar. Bu haqda istəyərdim elə aktyorlarımız haqqında siz danışarsınız. Aktyorlarımız haqqında, yəni sirkda, belə deyək də, 4 mərhələ var da artist üçün. Güc, cəsarət, hünər, çeviklik. Bu, əgər hansısa bir artistə varsa, o, deməli, belə çıxır ki, yəni ki, İncəsənət Universitetində bunun xüsusi fakültəsi yoxdur. İncəsənət Universitetində yox, amma Rusiyada bunun uçilişi var. Amma bizdə tədrisi yoxdur, hə? Bizdə olmayıb da. Bizdə yox. Yəni ki, deyək ki,
musiqili komediya aktoru da gəlib iştirak eləyə bilər, işə götürülə bilər. Əgər düzgün qabiliyyəti varsa, kino aktoru da, teatr aktoru da gəlib işə düzələ bilər. Bəli, klonların hissəsində pantomim hissəsi var. Pantomim. Orada bəli, klon hissəsində. Orada bazarıqlı aktorun zaten qabiliyyəti öz əksini tapır və onu cəlb etmək olur işə. Sənin akrobatlar, yaxşı akrobat olarsa, gimnast olarsa, düzeltmək olar. Sırk nömrəsi, hansısa bir sırk nömrələr. Bizim nə qədər milli kadrımız var ümumiyyətlə hazırda, bədii rəhbər kimi, yəni ki siz, bizim milli kadrlarımız bugün yetərincə var. Yetişdirilir. Yetərincə yoxdur, onu bilirəm. Yetərincə yoxdur, amma yetişdirilir. Yetərincə yoxdur. Kifayət qədər bilirəm ki, bu barədə bu milli kadrların hazırlanması prosesi olmadığı üçün, belə bir təlim mərkəzi və yaxud da belə bir ənənə olmadığı üçün boşluqlar var. Amma bugün bizim özümüzün milli sirkimizdə səhnəyə çıxan Azərbaycanlı ustalarımızın sayı nə qədərdir, məsələn? Var, çoxdur. Hamısı Rusiyada. Şey vəzlədi, siz nefti bir neçə metr quyudan çalışırsınız? Var, çoxdur. Rusiyada çalışır hamısı. Mən sizə bir belə özəlliyim deyim ki, artistin sirkdə, bir sirkdə iştirakı, bir proqramda iştirakı bir dəfə olur, iki dəfə ola bilər. O artıq qastrolda olmalıdır. Əgər onun bir yığcan bir proqramı varsa, o bizim proqramda iştirak etdirsə, siz onu bu dəfə gördünüz. Tərəkəmə həyatı yaşayırdı. Siz gələn dəfə ona baxanda o sizin üçün artıq maraqsız olacaq. Demək, o qastrolda olmalıdır. Bizdə də Azərbaycanlı sirk ustadları var ki, müxtəlif proqramlarda, hətta dünyanın məşhur Düsseldorf sirkində belə çıxış eləyən, bacarıqlı Azərbaycanlı sirk ustadları var ki, onlar gəzirlər. Bəli, onların çoxları hətta Azərbaycanda olurlar, onların müsahibələri var. Bazarıqlı artistlər özlərinə zaten yer tapırlar mütləq, çünki onlarda o istedadı var. Təəssüf ki, adətən sirk artistlərin aktiv ömrü, belə deyək də, istedadlı hissəsi kiçikdir. Çünki orada bəzi janrlar çox böyük fiziki, idman gücü və yaxud digər elementlər tələb edir ki, onlar bir müddətdən sonra janrlarını dəyişəsi olurlar. Keçirlər kanalına, o da janrına, digər böyük güc sərfiyyatını tələb etməyən janrlara keçirlər. Amma Azərbaycanda da biz çalışırıq, həm hər dəfə proqramlarda, beynəlxalq proqramların tərkibində bizim sirkdə işləyən öz artistlərimizi həmin proqramların tərkibinə inteqrasiya edək və proqramların bir elementi kimi onlara da bir yaxşı təcrübə yaradaq, bir master class gedir. Bizim sonuncu proqramda, mart proqramda bizim öz yetirməmiz Kavuşuq Qız həmin proqramın bir hissəsi idi, təxminən 5 dəqiqəlik çıxışı var idi onun orada. Bu bizim öz yetirməmiz idi və biz sevinirdik ki, hər dəfə bunlar üçün bir yetənək, bir imkandır ki, özlərini göstərsinlər. Ona əvvəlki proqramımızda da, Qarabağ atları ilə olan proqramda da biz çalışdıq ki, burada Azərbaycanda bir Qarabağ atları ilə və rəqs ansamblinin birgə iştirakı ilə bir nömrə formalaşdıraq və o nömrə də çox uğurlu keçdi və bizdə tamaşaçıların böyük rəğbətini qazandı. Nahid Bey, baxın, uğurlu bir məqamdan danışdınız. Nə xoş sizin halınıza. Bəzən sirkdən danışanda insan elə görüntüləri görür ki, necə ki, heyvanlara şiddət göstərirlər və insanın buna görə çox ürəyi ağrıyır. Mənə maraqlıdır ki, sizdə heyvanların təlim prosesi necə keçir? Yəni, o şiddətlə mi təlim olunurlar, sevgi ilə mi təlim olunurlar? Danışın bu haqda bu tamaşaçı. Ümumiyyətlə, o proses var bizim sirkimizdə, yoxsa hazır nömrələr gəlinir, təqdim olunur? Bakı Dövlət Sirkində hal-hazırda heç bir heyvan saxlanılmır və heyvan təlimi bizdə baş vermir. Biz sadəcə dəvət etdiyimiz proqramların içində heyvan nömrələri olur və biz onlar... Bu xarici qastrol ilə gələr. Bəli, onlar oradan qastrol səfərlərində olar və onlar seçiləndə zatən biz çalışırdıq ki, elə nömrələr seçək ki, tutan ev heyvanları üzərində olan nömrələr, atlar, itlər, pişiklər və yaxud da ki, quşlar, bunlar artıq əhilləşdirilmiş heyvanlardır, vəhşi təbiətin heyvanları deyil. Və bunlarla olan nömrələr çox asanlıqla qurur, əhilləşməyə meyilli heyvanlardır və burada şiddətin, xüsusi təzyiqin ehtiyacları yoxdur. Biz öz zatən evimizdə, əgər iç saxlayırsa, pişik saxlayırsa, ünsiyyəti necə qururuqsa, biz onu əhilləşdiririk. Onlar artıq övlad pozisiyasına keçirilir, daha çox sözü qulaqsınlar. Ötən il sonu idi, deyəsən, böyük rezonans doğuran şovların birində pələngin, deyəsən. O kimin nöqsanı üzündən demir, amma siz dediniz ki, daha çox biz bu tip heyvanlara üstünlük veririk. Demək, o seçimlərdə biz tamaşaçıların istəklərini, maraqlarını, sosial şəbəkədə yazdıqlarını analiz edirik və bu seçimdə, pələng seçimində həmin heyvanlarla olan nömrənin öz tarixçəsinə biz baxdıq. Onlar Rusiyada, Avropada müəyyən çıxışları olmuşdu və çox böyük rəğbətlə qarışmışdı. Çünki orada heyvan və insan məhəbbəti üzərində qurulmuş hekayə idi. Və ünsiyyət də zatən görülürdü, onların proqramında görünürdü ki, burada heyvanla ünsiyyət çox yaxındır və açıq ünsiyyətdir və
ve orada daha çok məhəbbət üzerinde qurulmuş hekayədir. Çok özür istəyirəm. Mən qısa hər ikinizin bu məsələyə münasibətini istəyəcəm. Təbii ki, mən sirk ustası deyiləm, işçisi deyiləm, aparacağım ve mövzu hazırlaşıram. Bir araşdırma elədim ve onsuz da bu səhvli xəbərlər qarşıma kütləvi informasiya vasitələrində çıxırdı. Davamlı olarak informasiya içində olan bir insan kimi. Son illər, bunu siz də yəqin ki bilirsiniz ki, dünyada bir çox ölkələr, parlamentlər sirklərdə vəhşi heyvanların istifadəsinin tamamilə ümumiyyətlə qadağan edilməsi ilə bağlı qanun qəbul edir. Məsələn, həmçinin bir neçə ildir ki, məsələn, bir nümunə verirəm. Slovakiya hökuməti ölkənin bütün sirklərində it, pişik və ev gəlinciklərindən başqa tamamilə başqa heyvanlardan istifadə etməyi qadağan edir və hətta qanunu pozan şəxsə tutarlı bir yəni məbləğdə 20.000 avro məbləğində cərimə tətbiq eləyir. Bir sirk nümayəndəsi kimi maraqlıdır fikirlərini. Siz bu məsələyə necə bir reaksiya verirsiniz və ümumiyyətlə sizcə müasir cəmiyyətdə heyvanlar hələ də sirklərdə insanları əyləndirməlidirmi? Mən sizə belə deyim, bizim demək Avropada bir sıra ölkələrdə bu dediyiniz konvensiya var, ona qoşulan ölkələr var, qoşulmayan da yetərli ölkələr var. Sadəcə burada əsas məqam vəhşi heyvanlar üzərində qurulan o demək atraksiyonların məhdudlaşdırılmasıdır. Çünki burada müəyyən təzyiq vasitələrindən istifadə edərək təlimləndirilmək. Çünki vəhşi heyvanlar bilir ki, heç də asan təlimə əslində heyvanın şiddət təlimlənməsi üçün onun genetikasında 8-10 nəsil dəyişmə baş verəndən sonra artıq o artistə çevrilə bilir. Zaten birbaşa vəhşi təbiətdən götürülmüş heyvandan artist alınmır. Çünki onun genetikasında agresiya çox olur. Bir də ki, düzdür ki, canavarı heç bir halda təlim eləmək mümkün deyil. Edən nömrələr var dünyada. Yazığın gör, başına nə oyun açırlar ki, o onu canavar əslində görürsünüz ki, necə itlə qohum bir sülalədən olan heyvan növüdür. Demək, biz iti əhliləşdirirlər. Canavardan atan gəlib həmin o vəhşi təbiətdən. Onun dəyişməsi üçün çoxlu nəsillər lazımdır. Yəni birinci nəsildən onu etmək mümkün deyil. Vüqar müəllim, sualıma əks bir fikriniz var yoxsa siz direktor əvəzinin sözündən çıxmayacaqsınız? Belə elədiniz, mən başa düşdüm. Yox. Zahid mən deyəndən sonra mən nə deyim başqa fikir? Onsuz da elədir. Yəni çırka heyvanı götürəndə onsuz da körpəlikdən götürülür. Yəni ona körpəlikdən uşağa necə ki sevgi verirsən, ona da sevgi verirsən. Sizcə müasir cəmiyyətdə bir çox sirklər var ki, tamamilə heyvanlarına imtina edib və insan şousuna keçiblər. Heyvanlar hələ də insanları əyləndirməlidirmi sirklarda? Sizin sadəcə bir insan kimi soruşuram, sirk işçisi kimi deyil fikrinizi? Məncə lazımdır. Lazımdır. Mən sizə bir əlavə remarka edirəm buna görə. Cəmiyyət dəyişir, biz indi artıq sənaye inqilabı dövrünü dəyişən cəmiyyəti yaşayırıq və bu texnologiyalar bizim cəmiyyətimizə çox ziyarət edir. Dəyişdirir cəmiyyəti və texnologiyalar üzərindən sirk özü də dəyişir. Baxın, bu mövzunu biz ümumiyyətlə istəyərdik danışaq. Çünki adicə siz dəyişimdən danışdınız. Mən xatırlayıram, 50-ci illərin filmləri var. Ingmar Bergman'ın, məsəl üçün, 7-ci möhür filmi. Sonra Charlie Chaplin'in bir çox filmlərdə məhz sirkin köç eləyən bir anlayış kimi, köçəri həyatını yaşayan. Bəli, bu anlayış kimi. Amma hər şey dəyişdiyi, yəni ki, dəyişildiyi kimi də maraqlıdır ki, bizim sirkimiz necə dəyişir? Ümumiyyətlə, bu sistem bizdə necə baş verir? Zaten bu belə olub. Orta əsrlərdə sirk köçəri olub. Onlar gedib şapito tipli bir yaradıblar. İndinin özündə də çoxdur. Amma stasionar sirklərin formalaşması imkan verib ki, sirkdə müxtəlif texnoloji imkanların tətbiqinə şərait yaradır. Özünüz nəzərə alın ki, təxminən 30 il bundan qabaqki tamaşaçı ilə indiki tamaşaçı dəyişir. Bəli. Daha çox texnik. Çox dəyişib sirk ənənələri. Əlbəttə dəyişib. Sirk, misal üçün, keçən əsrdə əvvəllərində su sirki, daha deyim sizə, buz üzərində sirk və yaxud işıq effekti ilə, səs effekti ilə çoxlu olan sirk nömrələri yox idi. İndiki ən yeni sirkin, belə deyək də, səhifəsi nədən ibarətdir, müasir sirkin? Müasir sirkin bu dəqiqə ən maraqlı sirklər müzikal üzərində qurulan sirklərdir. Onlar dünyada ən aparıcı sirklər və ən baha proqramları olan sirklər sayılır. Mən düşündüm ki, bəlkə rəqəmsal hansısa nömrələr əlavə olunacaq. Proqramın özünün bir süjet xətti olur. Hekayə əvvəldən başlayır, bir sonluqla bitir. Sirk artistləri orada həmin hekayənin bir qəhrəmanları olurlar. Və çox güclü dekorasiyalardan, çox güclü kostyum işindən ibarət olan bir proqram olur. Və bu proqramlar dünyada ən belə aparıcı sirk proqramlarıdır. Müzikal üzərindən qurulmuş proqramlardır. Bu trend bu istiqamətlidir. Amma həmin proqramın içində o qədər mürəkkəb texnoloji imkanlar tətbiq olunur. Siz orada proqramın içində üzən gəmi, divara qalxan böyük ilan,
və yaxud böyük qəribə heyvanları görə bilər. Təbii ki, infrastruktura və maliyyə bağlı bir məsələdir. Amma mən istəyərdim ki, Nait bəy, sizlə danışdıq. Mən istəyərdim ki, Vüqar bəy də bizi yeni mövsümdən tamaşaçılarımızı nəyin gözlədiyi haqqında məlumat versin. İlk tamaşa nə olacaq və nə vaxt başlayır yeni mövsüm sizdə? Yeni sezonumuz oktyabrın 10-undan başlayır. Oktyabrın 10-undan, aha. Düz bir aydan demək olar ki. Su sirkidir, su sirkidir. Möhtəşəm bir şey. Haranın sirki gəlir? Rusiyanın. Rusiyanındır. Yalnız Rusiya sirki gəlir bizdə. Xeyr, bizə dəyişir. Keçən mövsümdə bizə Belarusiya sirki oldu. Artistlərin, bayaq da fikirdə ifadə etdim, onların bir daim dəyişən qrafikləri var. Bizim proqramın içərisində Özbəkistandan, Avstraliyadan, Almaniyadan, hətta Kubadan belə artistlər vardı ki, həmin proqramın tərkib hissəsiydi. Proqramı zatən yığanda, onun içərisində müxtəlif ölkələrin aparıcı sirk nömrələrindən birləşdirib bir proqram yaradılır və proqramın içərisində özünün bir xətti olur. Bizim jurnalımızda o, biz keçən mövsümü... Özünüz idarə edirsiniz artıq vəziyyətdə. İndi gəlib çıxırıq bura ki, bu haqda da məlumat verəsiniz. Bəli, biz istədik ki, öz keçən mövsümü etdikimiz proqramları haqqında biraz məlumatları media formatına çevirək və burada bizim son keçən 22-ci ilin proqramlarının qısa xülasəsi var. Eyni zamanda sirk, dünya sirkində baş verən hadisələr, dünya sirkində əsas trendlər, müxtəlif sirklərin aparıcı sirk artistlərinin müsahibələri bizim jurnalda əksini tapıb. Hər il bir dəfə onu çap edəcəyik və çalışacaq ki, bizim gördüyümüz işlər müəyyən mediada da əksini tapsın. Bir də ki, siz danışdınız ki, su sirki olacaq. Neçə gün nümayiş olunacaq? Proqram, demək ki, noyabrın sonuna qədər nəzərdə tutulur. Oktyabrın onu ilk proqramı biz şəhid və qazi övladlarına hədiyə olaraq veririk həmişə. Onun üçündən artıq bilet satışı gedir və yetərincə bilet satışı artıq gedir. Çünki maraq böyükdür su sirkinə. Sonuncu su sirki burada 17-ci ildə olur və böyük anşlaqla keçir. Ona yəqin ki, böyük bir hovuz qurulacaq səhnədə. Yəni, orada hovuz qurulur, hovuzda çoxlu fontanlar var. Fontanlar, sudun içindən çıxan nömrələr var. Orada akrobatlar, müxtəlif janrlar üzrə. Hansı heyvanlar olacaq? Heyvan orada itlərdir. Su itləri. Yox, adi itlər. Adi itlər. Suya girib su itlər olacaq. Yox, su itləri yox. Su itləri yəni qış proqramında bəlkə oldu. İndi danışıqlar gedir. Amma hal-hazırdakında itlər var. İtlər də suyu sevdiyinə görə, mən düşünürəm ki, orada çox belə ürəkdən olan bir təmas alınacaq. Klonla olan nömrələrdə itlər çıxış eləyir. Adətən klonada janrında müxtəlif heyvanlarla, xüsusən ev heyvanlarının ünsiyyət üzərində qurulmuş hissələr çox maraqla tamaşaçıların xoşuna gəlir. Biz də bu elementlərdən istifadə etmişik. Bu proqramda da janglör elementləri, janglyaj da var. Klonadanın çox maraqlı Rusiya klonları burada çıxışları olacaq. Eyni zamanda hava gimnastikası, çox güclü hava gimnastikası nömrələri olacaq. Bu janrlar adətən hər dəfə yenisini və dünyada maraqla izlənilənini biz çalışırıq gətirək ki, tamaşaçımız bu maraqlı trendlərdən xəbərdar olsun. Çox gözəl. Sizə uğurlar arzulayırıq fəaliyyətinizdə. Ümid edirik ki, bu mövsümünüz çox maraqlı keçər. Həm sizin üçün, həm də sizi gəlib ziyarət edəcək yaşından asılı olmayaraq bütün tamaşaçılarınız üçün. Təşəkkür edirəm. Biz də sizi dəvətinizə görə bir daha minnətdarımızı bildirik və tamaşaçılarımızı Bakı Dövlət Sirkinə bir daha dəvət edirik. Tamaşaçılarımız maraqlı bir proqramın şahidi olacaqlar. Ümid edirik biz də. Çox sağ olun. Əziz dostlar, bir daha yada salırıq ki, Bakı Dövlət Sirkinin direktoru Əvəziyyə Nahid Ağayev və Sirkin bədii rəhbəri Vüqar Nuxov bizim qonağımız idi.